Azerbaycan'ın ilk mobil operatörü, əhalinin 99% və ölkə ərazisinin 92%-ni əhatə edən, bazar payının 35%-nə malik olan İlksel Baksel və dünya futbolunun nəhəngi, Əfsanələr Klubu, 19 dəfə İngiltərə çempionu və Çempionlar Ligasının 3 qat qalibi, dünyanın ən zəngin futbol klublarından biri, Manchester United, 4 oktyabr 2012-ci il tarixində rəsmi tərəfdaşlığa dair müqavilə imzalayıblar. İndi bütün Baksel abunəçiləri dünya ulduzlarına daha yaxın olacaqlar. Abunəçilərimizə Manchester United ilə bağlı xüsusi paketlərdən istifadə etmək, klubun rəsmi kanalını izləmək, Manchester United'ın maçlarına oylanılacaq biletlərə sahib olmaq və digər üstünlüklər təklif ediləcək. Baksel və Manchester United Ulduzlar Ligasını qarşılayın.